Rasim Balayevkin bir insanı bizim cəmiyyət necə əzməyə çalışdı? Rasim Balayevdən həqiqətən də babəhlik gözlülük. Valla Fuad Poladov vaxtında vəfat edir. Ziyalarımız qorxub çəkilir qırağa qardaş. Azərbaycan ziyalısı kütlərin qabağından qaçır. Rəşid Behbudova, Müslüm Maqamayevə qulaq asdırmaqla deyil. Kütlə gedir özünü ağdadaşlar balonlarda tanır. Bizə kütləvi səviyyəsizliyin nəticəsidir bu. Babuşda özün görür. Attığın şiirlə bir uşağa təhsil verə bilərsən. Bu adam nihilizm sözünü eşitsə, bunun qızdırması qalxacaq çox ki. Vurur xalqın kütlənin başına ki, siz kitab oxumursunuz. Qardaşım, sən yaza bilmirsən. Azərbaycanda Cəlal Şəngördən ciddi adamlar var. Rəşid Mahmudov yoxsa Cəlal Şəngör? Deyir, İslam hərb və göz yaşı deyil. İslam şiəlikdə göz yaşıdır, sünnilikdə göz yaşı deyil. Sünnilikdə mənim ağlayan yoxdur. Azərbaycanda ümumiyyətli insanlar, onları saymayan insanlara, onları söyüb təqdir edən insanlara daha çox hörmət edir. Qırmızı cizginin, bu da bəlkə mövzusu, ziyalılarımızla bağlı. Ki bəs Azərbaycanda nəyə görə son dövrlərdə, son dövr dediyimdə bir 10-20 il deyək də, 20-25 maksimum. Son dövrlərdə ziyalı dediyimiz kəsimin səviyyəsiz dediyimiz kəsimlərlə yer dəyişdirməsidir. Yəni bu ziyalıların nüfuzu itməyə başlayıb, heç bir dəyəri olmayan lorcasından pərpətöyünlər özə çıxır, məşhurlaşır və biz onları kütləvi şəkildə izləməyə başlayırıq. Niyə? Yəni bu bir şey də qeyd edeyim, bu müsahibə deyil, söhbətdir. Nə də Şamil bəy qonaq deyil, o da mənlə bir yerdə aparacaqdır. Döşə gəlsin Şamil. Ümumiyyətlə, bu ziyalıların avtoritetsizləşməsi, bu Avropada da gedən prosesdir. Xarizmatik liderlər Avropada ürətmir. Artıq Avropada, məsələn, Fransa prezidenti Macrondur, İtaliyada Meloni'dir. Yəni, Macron xarizmatik prezident deyil. Deyil. Charles de Gaulle deyil. Hər məsələn, İtaliyadakı Meloni Berlusconi deyil. Yəni, artıq bu tendensiya davam edir. Charles de Gaulle nə xarizması olur, bəsən Allah. Hər halda xarizmatik liderlərdən sayılırdı. Yəni, bu dünyada gedən prosesdir. Azərbaycan deyilən zamanda cəmiyyət olaraq bu məsələyə, bu yönə qovuşur, bu istiqamətdə addımlayır. Azərbaycanda son dövrlərdə biz ziyalıların kütlə tərəfindən kütləvi surətdə söyülməsini, təqqir olmasını, aşağılanmasını və aşağılayıcı sözlər eşitdiyini görürük. Təəssüf ki, bu da Nietzsche-nin nihilist nəzəriyyəsindən gələn bir yöntəm deyil. Bu sadəcə olaraq kütlənin ziyalını kütlələşdirmək istəyindən doğan bir arzusudur. Bu arada nihilizm dediyimiz şey də belə deyim, fəlsəfi və mənəvi kamikadzilikdir. Hər hansı bir dəyər anlaşının qalmaması, mənəvi keyfiyyətlərin ölməsi və fəlsəfi cəhətdən həyatın heç bir anlamının olmamasını göstərir. Yəni, dəyərləri aşağılayırıq, dəyərlər yoxdur. Anarxizmə keçid deyək. Yəni, nihilizm oradan başlayır. Amma bizdəki bu klasik nihilizm də deyil. Biz sadəcə kütlə ziyalını, özündən ağıllı olanı, özündən savadlı olanı özü səviyyəsində salmaq istəyir. Məsələn, Sovet dönəmində bizə efirlərdən qulaq asdırdılar Rəşid Behbudova, Müslüm Maqamayevə, Üzeyir Hacıbəylinin əsərlərinə, Cahangir Cahangirova, Tofiq Quliyevə, 70-ci illərin axırlarında magnitofon çıxdı, kasetlərin surəti çıxartmaq başladı, adamlar başladılar qulaq asmağa, Baloğlana, Ağadadaşa, indi də gəldi, çıxdı, digər... Yersən, oradan əsası qurulur bizim. Əlbəttə ki, bəzi məsələlərdə xalqı sıxıb zorla, Rəşid Behbudova, Müslüm Maqamayevə qulaq asdırmaqla deyil, kütlə gedir özünü tapır, kütlə gedir özünü Ağdadaşda tapır, kütlə gedir özünü Baloğlanda tapır. Bizə kütləvi səviyyəsizliyin nəticəsidir bu. Kütləvi səviyyəsizliyin və kütləvi təhsilsizliyin nəticəsidir. Azərbaycanda bu günləri ziyalıların söyülməyi və maraqsız adamların əslində popülər olması, TikTok fenomenlərinə biz baxırıq, 100 min, 50 min, 200 min adamlar, canlı yayımları olur, baxışları olur, bunlara pul tökürlər, bu nədəndir? TikTokda nə bilim, şir atır, gül atır filan, baxırsan ki, o adamın təkcə bir yayıma ayırdığı pul, bəlkə də nə bilim, hansısa bir hazırlıq kursunun aylıq ödənişidir. Sən bu adama desən ki, məsələn deyək, TikTokda olan hər hansı bir cinsi azlığa və yaxud da kənd arvadına və yaxud da bir... Qeyri-adi üz quruluşu olan adama attığın şirlə bir uşağa təhsil verə bilərsən ki, bu adam Azərbaycanın
100% ağız turşuyacaq, dodaq büzəcək. Əlbəttə, Azərbaycana nə boyda qatqı vermiş olarsan, verməyəcək. Niyə? Bu adam özü ağılsızdır, savadsızdır, bilgisizdir və bu istəyir ki, özü kimi bilgisiz adamlar üzdə olsun. Savadsız adamlar üzdə olsun. Məsələn, baxır adam, məsələn, indi TikTok fenomeni var, baboşa. Baboş da özün görür. Və bu baboşa baxır. Baboşun cinsi azlıq olmasını da nəzərə alaq. Ya o baboşda hansı mənada özün görür? Bu həyata baboşda keçirə bilmədiyi cinsi fantaziyalarını yoxsa çatmaq istədiyi məşhurluğu? İkisi də var. Həm cinsi arzular da ola bilər. Eyni zamanda baboşun danışığıdır daha çox. Səviyyəsidir, savadıdır. Bəlkə o da ev almaq. Düşüncəsidir. Bu istəyir ki, bu düşüncədə olan adamlar çox olsun. Məsələn, bu adam bizə qulaq asla. Bu ciddi bir ideyada. Yəni, o istəyir ki, hamı baboşun düşüncəsində olsun, ciddi bir ideyada. Əlbəttə, bu baboşu başa düşür də, bu mənə qulaq asla, bu məni başa düşməyəcək. Bu sənə qulaq asla. Məsələn, indi sən bəyəxlar, mən adını çəkdim, sən tərifin verdin, nihilizm. Bu adam nihilizm sözünü eşitsə, bunun qızdırması qalxacaq çox kimi ki. Bu nəyinə lazımdır ki, durduğu yerdə geçsin, norafin atıb qızdırmasını salsın aşağıya. Hazır baboşa şirin atır, oradan da o nəsə deyir, bu gülür. Çox gözəldir. Yəni, kütlə istəyir özünə qulaq asın. Apopülist elm də var. Yəni, illah da mən gedib hansısa terminoloji lüğəti qabağıma qoyub vərəqləməyə ehtiyac duyum burada. Misal üçün, mənə qara dəliyin tərifini oturub terminlərlə, yaxud da riyazi hesablamalarla, bu alqoritmlərlə filanla versə, beynim yorulacaq. Amma bunun elmi tərifini verənlər də var, populist tərifini verənlər də var. Mən, yəni, səviyyəsiz kontentə qaçmaq üçün bəhanə axtarıq. Bəhanə axtarıq, elmi təhsilimiz yoxdur. Təhsilimiz zəifdir. Axı, bizə təhsil Barış Özcana baxan insanlar var ya Türkiyədə. Bu adamların böyük bir əksəriyyəti heç ali təhsilli insanlar deyil. Türkiyənin təhsili bizdən normal heç daha. O qədər Türkiyənin təhsil keyfiyyəti, Azərbaycan təhsil keyfiyyətindən yaxşı ola bilər. Amma Türkiyədə ali təhsilli və orta təhsilli insanların səviyyəsi Azərbaycanın indeksinə baxanda daha aşağıdır. Onunla belə 80-90 milyonluq ölkədə adamlar başa düşdükləri və ya düşmədikləri halda Ruhi Çeynətə baxırlar. Ya da nə bilim, nədir o olan adı? Haluk Tatara baxırlar. Bilmədiyi halda belə öyrənməyə çalışır. Bilməməyə problem deyil. Tədabbadan çıxartmayacaq. Öyrənməməyə ayıbdır. Amma mən gedib, nəyə görə misal üçün İnsan manipulyator. Manipulyasiya haqqında araşdırma aparmaq yerinə gedirəm hansısa bir loruca desəm mənasız şəxsin videosuna baxıram və girirəm onun videosuna nə yazıram? Bu nə səviyyəsiz şeylərdir çəkirsiniz. Bundan ötürü girirəm. Günümün 80%-i bundan ibarətdir. Bu nə səviyyəsiz şeylərdir çəkirsiniz. Niyə görür çəkirsiniz bunu? Gedin filan kəsləri danışdırın. Xalqımızın belə artistləri olub. Amma baxırsan ki, o artistlərin heç birini tanımır. Çox maraqlıdır ki, özü Azərbaycanda savad deyəndə, ziyal deyəndə, düşüncə deyəndə Azərbaycanda ancaq iki növ adamlar başa düşür. Bir artistlər, müğənnilər, aktyorlar, bir də şeir yazan, nə bilim, hekayə yazan adamlar. Əslində, yazıcılıq özü, şairlik özü ciddi bir adam olduğu anlamına gəlmir. Heç bir filosoflar, heç bir filosof, nə rəssamı, nə şairi, nə yazıcını, nə bəstəkarı ciddi bir adam kimi qəbul eləməyib. Bu ciddi bir sənətkardır. Amma o xalqa, kütləyə ağıl verəcək adam deyil. Yazıcıdır. Yəni, yazıcı biz Azərbaycanda Sovet dönəmində qaldırıb qoymuşdular ki, yazıcılıq hər şeyin fövqündə olan adamdır. Bu, reallıqda, dünyada belə qəbul olunmayıbdır. Hər hansı bir bədii əsəri oxumaqla, bədii əsəri oxumaqdandırsa, bu, bir bəlli yerlərə və bəlli səviyyədə olmalıdır. İnsan dərk eləməlidir ki, bu, əgər bir nəzəriyyə bilmirsə, fəlsəfə bilmirsə, düşüncə bilmirsə, sənədli, tarixi faktlarla bağlı məlumatları öyrənmirsə, bu, sadəcə olaraq Dostoyevskinin yarı psixoloji hər hansı bir əsərini oxuyursa və yaxud da Azərbaycanda olan yazar və yazarkaların hər hansı bir əsərini oxuyursa, bu, inkişaf eləməyəcək, yuxarı qalxmayacaq. Və Azərbaycanda görürsün, 3 dənə kitab yazır biri, 2 dənə kitab yazır öz başına gələn natamam sevgi həyatı ilə bağlı. Sonra da bu kitabı götürür. Məişət mövzusunda yazılan o kitabı götürür, vurur xalqın kütlənin başına ki, siz kitab oxumursunuz. Qardaşım, sən yaza bilmirsən. Sən yaza bilmədiyini mən niyə oxumalıyam ki? Başa düşürəm mən sən, həqiqətən. Oxunan adam kimdir? Amma bütün yazıçılarımız da bu qəlibə aid eləyə bilməliyik. Xeyr, əlbəttə. Azərbaycan kimi ölkədə, maksimal dərəcədə, 8 milyonluq ölkədə 5-10 yazıçı şair ola bilər. Azərbaycanda bu dəqiqə təxminən yarım milyona yaxın şair və yazıçı özünü adlandıran adam var. Yazıçılar Birliyinin 3 minə yaxın üzvü var. İsim Əlik Sadə, misal üçün, o da məcruğa bir yazıçıydı, yazıçıdır deyərdim.
ümumiyyə də götürəndə adamın qəşəng-qəşəng əsərləri də var, şərti olaraq deyirəm də. Deyirəm ki, bəs Əkrəm Əlisli falan vaxtı daşlıqları yazıb, ona görə mən həmin adamı oxumuram, nə bilim nə. Yox, həmin söhbətdən əvvəl oxuyurdular ki. Yox, heç məsələ mən onun oxumağının da... Yazıcan Arıqın yanların inan ki 50%-dən çox heç oxumayıb. Anarın da oxumağının, Əkrəmin də oxumağının və yaxud da İsim Əlişzadənin, İsa Muğanla da oxumağının tərəfdarıyam. Ancaq sən bunu da oxuyub, özünə səviyyə qata bilməyəsən. Sən bunu da oxuyub, sən elmli, düşüncəli, akademik düşünən bir adam ola bilməyəsən. Biz yazıcıdan niyə görə akademik düşüncə? Benim yazıcı, ali təhsil müəssisəsi zaten, universitet ki, mən onu bitirib. Akademik səviyyə olsun. Ayaz sərəcə salmalıyam. Bəs yazıcılar kitabların əllərində götürüb diləniblər axı ki, oxumursunuz bizi, siz bizi oxumadığınızı görə cahil qaldırsınız. Yazıcı bana nə idi o yazıcının adı? Dayan, nə idi onun adı? Cəlil Cavanşir. Post paylaşmışdı bir dəfə ki, bəs maddi durumum yaxşı deyil, hətta onun məqaləsi kulisədə dərc olunmuşdu. Cəlil Cavanşirin burada tələb elədiyi şey oxucusunun ona qarşı laqeydliyi idi və onu aradan qaldırmaq istəyir. Cəlil Cavanşirin elə bir iddiası yox idi ki, vay cəmat, gəlin, mən oxuyum, gedin İngilizce kursuna, ayılsan, həmin 7-ci dərəcə alacaq, yoxdur belə bir şey. Bax, Azərbaycan yazısını... Jean-Paul Sartre akademik səviyyə verməyib. Albert Camus, Franz Kafka. Hətta deyərdim, Franz Kafkanın psixik problemləri də var idi məncə. Böyük. Ola bilər. Yəni, bu adamları oxuyan bir insan gedib ali təhsil səviyyəsinə bir yüksək keyfiyyətli təhsil almayacaq, düzdür. Amma adam düşünə bilər. Düşünə bilər. Heç onu da qoyuram qırağa. Yar markalarda 1 manata satılan kitablar var. Oxumuruq. Niyə? Oxuyan var. Məncə oxuyan kifayət qədər Azərbaycanda çoxdur. 1 manatlıq kitabları var. 1 manatlıqda, 10 manatlıqda, 100 manatlıqda kitabları alan da var. Mən diplomatiya kitabını aldım. Azərbaycanda 1000 tirajla çıxmışdı. Bəli, tərcüməsi bərbatdır. Mən oxumaram. Ancaq 1000 tiraj 25 manatdan satırdılar, hamı almışdı. Tərcüməsi bərbatdır türk dilində oxudu. Türk dilində oxumuşam. Gözəl. Məsələn, mən Popper'in Açıq Cəmiyyət və Düşmənlərini türkçə oxumuşam. Möhtəşəm kitabdır. Pozitivizmin yaradıcıları mı? Təxminən 25 manatı almışdım. Yəni, dediyim odur ki, oxuyan var, oxunan kitabı azdır. Biz gəldik bu mövzumuzdan... Ziyalılarımızı özümüz məhv edirik, əməncə Şamil. Ziyalılarımızı özümüz məhv edirik. Bəli. Və yerinə də heç nəyə qoya bilmirik. Bizdə nə yoxşu? Qoylası yoxdur. Sanki, bəs onda niyə məhv edirsən amma deyirlər? Şey yoxşu idi, hüzumgah ərazidə çoxlu-çoxlu kartof soğan, nə bilim, xiyar pomidor əkilib, düzdür, daha çox xiyar əkilib, amma ümumiyyətlə götürəndə sanki bu qədər şey əkmişik, sonra bunları çıxardırıq, heç nə əkmirik, ondan sonra da yavaş-yavaş buradan alaq otları boy verir. Burada əsas... Əkə bilmirsən sən, niyə söküb çıxardırsan? Burada bizim əsas məsələmiz odur, yəni mən bəyəqlarda dediyim kimi, bu adamlar ziyalını görəndə, biraz savadlı adamı görəndə kütlə, əsəbləşir. Bu kitab oxumayıb, təhsil almayıb, elmi yoxdur. Məktəbdə ancaq qaçmaqdan və başına dönürük. Müəllimlə, zarafatla keçiribdi. Azərbaycanda Cəlal Şəngördən öz sahəsi üzrə ciddi adamlar var. Məsələn, tam iddia edirəm ki, Cəlal Şəngörün tarix barəsində danışdığının 90%-i palavradır. Rəşid Mahmudov yoxsa Cəlal Şəngör? Tarix barəsində ikisi də eyni səviyyədədir. Məsələn, tarixdən danışdıqları... Cəlal Şəngör hər halda geri olurdu, amma niyə görə tarix səviyyəsində bir şey söylüyor? Adam tarixdən danışır çünki. Adam danışır... Dinlə də danışır. Din, bütün dünya qəbul edir ki, Osmanlı dövlətinin ən ihtişamlı vaxtı Sultan Süleyman Qaninin zamanıdır. Deyir ki, vaxtı deyir. Və yaxud da İlber Ortaylı çox gözəl tarixçidir, amma Türkiyədə adamı yendirdilər, endirdilər, məişət söhbət eləyən bir adama... Burada özünü də biraz günahı var. Əlbəttə, adama soruşursa, İtaliyanın ekonomisi necədir, deyir. Mən İtaliyada bir muzeyi gəzəndə orada bir qadınla söhbət elədim. O dedi ki, İtaliyanın ekonomisi çox kötüyə. Tamam, mən bunu başa düşdüm. İtaliyanın ekonomisi oldu kötü. Bu isimlə razıyam. Amma Rasim Balayev kimi bir insanı bizim cəmiyyət necə əzməyə çalışdı bir ayın içərisində? Rasim Balayev... Axı, Rasim Balayev hər hansı bir tarixi faktla bağlı açıqlama verməyib, dini bir açıqlama verməyib, adam öz həyatını yaşayan mühafizəkar, sadə bir Azərbaycan kişisidir və səhnədən kənarda bu insanı nəyi bilib bilməməyə mən narahat eləmir. Adama sual verirlər ki, nə bilim, sizcə bir homoseksual dindar ola bilərmi? Bu da deyir ki, yox məncə, deyir, dini şərtlər uyğun deyil. Bunu götürüb müzakirə edirik. Qardaşım, adamın bildiyi budur da, yəni. Nə gözləyirsən ki, yəni? Rasim Balayevdə, məncə orada bilmirəm də deyə bilərdən. Qardaşım, sən homoseksual məsələlərin üzrə mütəxəssis deyilsən, bilmirsən. Ahıl yaşında onu biabir eləməyə nə məcburuyduq ki, yəni? Nəyə ehtiyac var ki buna? Biz Rasim Balayevdən həqiqətən də babəhlik gözləyirik. Adam da deyir, mən babəh deyiləm, Rasiməm. Və yaxud da Rasim Balayev bir siyasi seçim edir. Valla, Fuad Polodov vaxtında vəfat edib. Ona da avur qoymasıdır. Və yaxud da Rasim Balayev bir siyasi seçim eləyib. Düşün bilər üstünə ki, sən niyə belə seçim eləmişsən? Seçimi budur da, sənin nəşinə qaldı? Məsələ bu, bu Rasim Balayevin özünə hələ gətirmir.
Rasim Balayev'e zaten kütle kıymet vermir. Rasim Balayev'e kıymet veren ziyalılardır. Rasim Balayev'e kıymet veren müvafık bir devlet müdafi edildi mi? Müdafi edemedi. Rasim Balayev'i elemedi. Ziyalılarımız korkup çekilir qırağa kardeş. Hiç kimsesi çıkmıyor. Azerbaycan ziyalısı kütlerin qabağından kaçır. Niye? Ziyalının ziyalı eliyen faktorlardan esas odur ki, kütləni arxasınıza aparmalıdır və yaxud da kütləni sirkələməlidir. Məsələn, mən özümə bir missiya qoymuşam ki, mən insanların ürəyinə bir şübhə toxumu səpmək istəyirəm. Səpə bilirmi sizcə? Şəhərdə yazarsan. Mən indi bu verilişdə o daxil olmaqla ümumiyyətlə mənim missiyam insanları bir sirkələməkdir, bir şübhə toxumu səpməkdir. Son dönəm Azərbaycana cənubdan gələn ciddi şəkildə eyni zamanda cənub qərbdən gələn bir din havası var. Azərbaycanda 2000-ci ildə olan sekulyarlıq artıq Azərbaycanda indi bu bir üşütmə hiss eləyirəm mən ki 20 ildən bir deyirsən yenilənir. Azərbaycanda bir din dalğası gəlir və bu gələn din dalğası da hər hansı bir dövlətlərin marağını cəlb eləyən təbii bir din dalğası deyil, süni şəkildə. Təbii din dalğası deyil. Bizim əslində Azərbaycanda olan İslam bizim bir özünə məxsus hisslərimiz nə olub? Son vaxtlar Azərbaycanda İslam müdafiə edən adamlara baxıram. Adam görürsən ki, açıq-aşkar vilayət fəqihin və yaxud da Səudiyyə Ərəbistanında olan sələfizm və yaxud da vəhabizmin tərəfdarıdır. Adamlar konkret olaraq... Bunlar bizim ziyalıların arasında yer almır ama. Ziyalıların arasında ama yer almır. Ama ziyalıların yerini tutmağa çalışırlar. Ziyalıların yerini tutmağa çalışırlar. Bu günləri TikTok videolarına baxırsan, TikTok videolarında şəbih məclisləri düzəldirlər. Hər hansı bir adam ölür, gedirlər üstünə. Azərbaycanda bizim türklərdə, bizim millətdə olmayan bir şeydir. Qəbir üstündə gedirlər, kişilər ağlayırlar. Ağlayırlar da, üzlərini cırırlar, başlarını cırırlar. Bizdə həmişə oldu. Abi, bizdə olmayıbdır. Bizdə kişi sinə bulmuyor. Mirzə Fətəli Axundzadənin vaxtında belə bununla bağlı bəzi qeydlər var idi. Bizdə sinə. Axundzadənin vaxtında belə var idi. Qəbir üstündə sinə cırıb baş yarmış. Sinə cırmaq başqa bir şeydir. Sinə cırmayıb. Göz yaşı tökülə. Üz cırmayıb. Göz yaşı tökmək başqa bir şey. Amma ümumiyyətlə Sabirin yazdığı bir şiir var, deyir. Necə ki ağladı İran, ağlamaqla kişi qeyrətsiz olar. Necə ki ağladı İran oldu. Yəni, Sabir özü İmam Hüseynə təziyyə saxlayan adamdır. Onca qəzəllər yazıb. Yəni özü bilər. İmam Hüseynə deyir, göz yaş tökmək nə bilim nədəndir, dinləndir. Çox gözəl eləsin. Amma bu bizim düşüncəmizdə, genimizdə olan şeylər deyil. Yəni bizə özümüzə əlbəttə ki deyil. Bu gen elminə həqarət deyil. Elias Canetti var. Elias Canetti kültə və xalqların psixologiyasında İslam dinini xarakterizə etməyə çalışır. Və həmin xarakterizə edəndə iki dənə detalı toxunur. Deyir, İslam hərb və göz yaşı dinidir. İkisini birləşdirir. İslam şiəlikdə göz yaşıdır, sünnilikdə göz yaşı deyil. Sünnilikdə bəyəm ağlayan yoxdur. Bu dərəcədə yox. Yox. Bu dərəcədə yox. Yəni dediyim odur ki, Azərbaycanda hazırda bir mühafizəkar və başqa dövlətlərin ideologiyasını, biz düşüncəsini daşıyan və cəriyanlar gəlir. Və bu cəriyanların da əsas missiyası avtoriteti olan, hörməti olan, bir xarizması olan ziyalıları vurmaq, ziyalıları aşağılamaq bu dəqiqə bizdə, missiyasının özünə qoyur. Mən keçən dəfələrdə çox özümü pis hiss elədim. Zeynəb Xanlarovaya jurnalistlər yaxınlaşanda Zeynəb Xanlarova dedi ki, yox, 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 mən danışmaq istəmirəm, mən danışırım, mənim danışığımı yozurlar. Onu mənə bir neçə ziyalı deyib. Yəni, ziyalı deyə biləcəyimiz kəsim var ki, əksəriyyəti qaçır. Zeynəb Xanlarova tanınmış bir müğənnidir. Sevə də bilərsən, sevməyə də bilərsən, amma Zeynəb Xanlarova Azərbaycan musiqi sənətində devrim eləyən adamdır. Şəxsən mən Zeynəb Xanlarovanın sənətinin fanatı deyiləm. Mən Rəşid Behbudova qulaq asmağı daha çox sevirəm. Mənə daha uyğundur. Akif İslamzadəyə qulaq asmaq daha uyğundur. Müslüm Maqamayeva qulaq asmaq. Akif İslamzadəyə qulaq asmaq möhtəşəmdir. Uyğundur. Yəni mənim ən sevdiyim, məsələn, sevdiyim şeir oxuyanda Vaqif Səmədoğlunu oxuyuram. Çox sevirəm. Yəni məncə mən daha çox Yanaxşın yenə sevirəm. Mən Vaqif Səmədoğlunu sevirəm. Mən bilmirəm Vaqif Səmədoğlu ölümdən yazır. Mən də ölümü sevirəm. Bəlkə də ondandır. Daha çox uzun ömürlü yaşayana oxşursan. Rəşid Behbudovu sevirəm. Rəşid Behbudovu daha çox dinləyirəm. Həddən artıq xoşuma gəlir. Arada Rəşid Behbudovu deyəndə deyirlər sən şualsan ona görə yerlipərəstlik eləmək istəyirsən. Amma Vaqif Səmədoğlunu da sevirəm axı. O da Vaqif Səmədoğlu da Qazaxlı. O qədər də yox. Yerlipərəstliyə keçməsək amma ümumiyyətlə götürəndə bax, Vaqif Səmədoğlu bu dəqiqə yaşasaydı, Allah rəhmət eləsin, o belə açıqlama verməyəcəkdi böyük ehtimal. Vaqif Səmədoğlu bəlkə də verərdi. Mən Vaqif Səmədoğlundan, yəni deyirəm, sən şairdən, yazıcıdan hər hansı bir siyasi yük yükləməməlisən. Məncə biz adamları çox əl çatan elədik, Şamil. Çox əl çatan elədik. Ola bilər ki, biz əlimiz çatmayanı daha ucu hesab edirik. Əlbəttə. Necə ki, vaxtilə şahlar
əbuya bürünüb gəlirdilər cəmatın arasına, rəyyətin içinə. Nə bilir, deyirdilər ki, məsəl üçün nə var yeməyə? O da gəlirdi bir boşqa baş qoyurdu, dərtləşirdilər. Səhər gedirdi şah olaraq yeni bir qərar qəbul edirdi. Bəlkə də bizim ziyalılar ziyalı olduqlarını bildirmədən cəmatın fikrini öyrənib yenə bir ziyalı kimi fikir bildirsələr, bu daha yaxşı olar. Çünki biz rəyyət olaraq, toplum olaraq aramıza qatılan insanı heç vaxt özümüzdən biri saymırıq. Ya da deyir, bu kimdir? Şey var, misal üçün, eşitmişdim, bunu izləyicilər 1000% təsdiqləyəcəklər. Yalnızca bir icra başçısı var imiş, 5-10 il bundan əvvəl. Biraz özün şey aparıb, yani biraz xalqdan yana tərəfindən çıxış edib. Əqiqətən deyir, bu nətər icra başçısıdır? Bəli. O ki, qarını buraxmadı. Belədir, niyə? Mən, özümüz yaratmışıq bunu, sonra deyir ki, ziyalı məni aşağıladı. Aşağılıyor. Azərbaycanda ümumiyyətli insanlar, onları saymayan insanlara, onları söyüb təqdir edən insanlara daha çox hörmət edir. Söyməsə də. Bu, təhsilsizliyimizdən irəli gəlir. Biz əgər bu günləri bir ziyalı modeli formalaşdırmaq, bir ziyalıya ziyalı sözünü eşitmək istəyən bir cəmiyyət elm görmək istəyiriksə, tutaq ki, hər hansı bir baboşa 100 min adamın baxmağını istəmiriksə, bu imperativ qaydada olası deyil və yaxud da dövlətin sanksiyası ilə olası deyil. Bu təhsillə ancaq. Sən inanırsan ki, 10 min dənə adamın hamısı təhsilsizdir? Mən inanıram ki, onların arasında master üzrə oxuyanlar da var. Master üzrə oxumaq, baboşa baxanlar, ali təhsillidir böyük əksəriyyət. Əziz qardaşım, universitet oxumaq hələ sənin təhsilli olmağın deyil. O sənin diplomlu olmağındır. Nietzsche deyir ki, biz Tanrını öldürdük. Tanrı öldü. Bu arada burada bu, Hristiyanlıqdakı Tanrıdan gedir söhbət və Antikrist əsərində yazmış. Antikrist əsərində yazır. Ancaq Nietzsche Tanrını öldürəndən sonra indi başqa şeylər əmələ gəldi. Tanrı öldü, amma yəni bu əsər kontekstində. Yerinə kapitalı qoydu. Kapital oldu, daha sonra güclər gəldi, motivatorlar gəldi, yaşam kodları gəldi. Mümkün deyil, bunlar əl çəkməyəcəyik. Yəni insanlar, məsələn, bir elmi, alimi, yaxşı bir populist elmi də olsaydı, mən populyar elmdən yanıyam. Elm populyar olmalıdır. Karl Sagan aşılanmalıdır, təbliğ olunmalıdır. Mən Karl Sagan'ı sevirəm, saygım var, baxmayaraq ki, Cəlal Şəngər ona nifrət eləyir. Çünki Cəlal Şəngərindən eynisidir, Cəlal Şəngər də elmi popülyar. Cəlal Şəngər Cem Yılmaz'a da nifrət eləyir, yəni o ayrı. Yəni normaldır. Cəlal Şəngər özünün tənqid etdiyi şarlatanlara dönüb. Bəlkə də. Özünün tənqid etdiyi. Nietzsche demirdi ki, canavarlarla savaşanda qorxun ki, onlardan birinə çevrilməyəsiniz. Nietzsche böyük. Biz burada niyə görə Nietzsche-nə təbrik edirik ki? Nietzsche özü də belə baxanda özü də həmin canavarlarına birinə çevrilib belə ölmüş də. Adam gedib atın yalın qucaqlayırdı nə bilim nə. Biz ümumiyyətlə nə görə psixopat, şizofren insanları aşılamağa çalışırıq? Nietzsche filosofdur. Sənin bu dəqiqə yaşayan filosofların var. Kimdir? Nə idi onun adı? Dayım bir tapasın. Bilirəm amma deməyəcəm onun adı. Müşfiq Ötkü. Başqasını. Yox, onu demirdim, onu demirdim. Əbu Turxan. Mənim üçün çox yetərincə dəyərli insan. Əbu Turxan? Yox, Asif atanı çərrədib öldürmədik. Niyə öldürdünüz ki onu? Mən öldürmədim, amma bizimkilər öldürdü Azərbaycan. Asif atanın bir maraqlı şeyi var, siqaret çəkir. Onunla da bitirək məncə. Prorektor gəlir, deyir ki, sən burada niyə siqaret çəkirsən? Prorektor gəlir, prorektorun qabağında siqaret çəkərlər. Siqaretin bir qullamanı deyir ki, sən Hegel deyilsən ki, nə olar ki? Asif ata da Hegeldən təsirlənmişdi, yeni bir dini cəriyyən yaratdı. Cəlal Şəngör deyəsən, ondan da nifrət edirdi. Cəlal Şəngör hamıya nifrət edir. Demiş, axmağın belə deyil. Ən ləzzət eləyən Cəlal Şəngör sözü bilsən nədir? Mənim anam, babaannem sırf asilli. Türkiyəni babaannem kurdu. Ya sənin babaannen hələ dövlət quran idi. Niyə gedib Serbiyada qurmurdu bunu gəlib ata... İnsafən, qardaş. İkinci bir şey deyim, onun... Eksperiment üçün öz məclisin gən adamın bu mövzudu açılamaları mənə çox maraq edəm. Bir şarlatan bir ifadəsi biri də var, onu da deyim. Adam geoloq kimi möhtəşəmdir, dünyanın ən böyük geoloqudur bəlkə də. Amma... Bu terburat effekti nə edir? Bilmədiyi sahədə danışanda adam deyir, Osmanlı Balkanlarda qurulmuşdu, Balkan dövləti idi. Qardaşım, Osmanlı başçası Bursa. Belə yalan yox, daha heç yerdə. Bəyli idi. Bəylik kimi daha sonra getdi, Ədirnəni tutdu. Ondan sonra Balkana Anadolunu bütünləşdirdi. Osman bəyi idilər də bunlar. Sonradan yavaş-yavaş böyüklər, gəldilər, Konstantinoplu mühasirəyə aldılar. Əlbəttə, Osmanlı Anadoluda yaranıb Balkanda. 1453 şeydi də deyəsən. Konstantinoplu tutmaq. Yoxsa nə şeydi? İstanbulu fəth etmək 1453. Konstantinoplu idi, fəth olandan sonra İstanbul oldu. Bəli, bəli, bəli. İndi İslami hədislərdə də gedir ki, Konstantinopolu fəth eləyən cənnətlikdir. Konstantinopolu iki dəfə fəth eləyiblər də. 1453-cü ildə Sultan Mehmet Fatih, ikinci isə 1920-ci ildə Atatürk. Allah hər ikisinə rəhmət eləsin. Amma dediyim kimi, biz Türkiyəli ziyalıları öz ziyalarımızdan daha çox ağırlayırıq. Hətta Cəlal Şəngörün İranlı, deyil, Türkiyəli, Rus, Fars. Qonşuda pişən dadlı olur, da elə qonşuda pişən dadlı olur məsələsi var Azərbaycanda. Bunu qəbul eləməliyik. Bunu qəbul eləməliyik. Kifayət qədər yaxşı alimlərimiz var. Buradan səslənirəm.
bütün alimlere, ziyalara seslenirəm. Dolayısıyla sənə də seslenirəm ki, əgər siz ziyalı olaraq bu hücumun qarşısına siper kimi dayanmayacaqsınızsa, hamınızı əzib keçəcəklər. Sən əgər danışmayasansa, sən əgər çəkiləcəksənsə, sən kütlə ilə, kütlənin istədiyin kütləyə verəcəksənsə, bugün bizim danışdığımız içində kütlənin bəyənmədiyi, bizi təqdir eləyəcək, bizi sevməyəcək sözlər dedik. Yəni, kütlə ən böyük manipulyatorlardan biridir. Ən böyük manipulyatorlardan biridir. Biz kütlənin səviyyəsinə düşməli deyilik. Ziyalı onu kütlənin səviyyəsinə qaldırmalısan. Ziyalını kütlənin səviyyəsinə düşməli deyil. Kütləyə xoş gəlməyən sözü də sərt çapalaq kimi ziyalı kütlənin üzünə vurmağı bacarmalıdır. Sence biz nesil edebildik bu açıqlamalarla? Ben bile nesil edemek niyetim yoktur. Ben düşüncem olarak insanların yüreğine şüphe tohumu səpmək ve insanları sirkelemek. Niyetin zaten yoktur. Cemaat burada. Həvəslendirirsen. Hiç bir niyetin yoktur. Net. Dur ya sen. Gel bunu yığıştır. Gel. Sağ ol aşağı. Sağ ol aşağı.